Bugün Ağdam'da mina təhlükəsinə dair maarifləndirmə təlimləri keçirilib. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin təşəbbüsü ilə keçirilən təlimlərə məktəblilər cəlb ediliblər. Azərbaycan Qızıl Aypara Cəmiyyətinin və Beynəlxalq Qızıl Xaç Komitəsinin təlimçiləri onlara mina təhlükəsindən qorunmağın, risklərdən uzaq olmağın vacibliyini simulyativ oyunlarla izah ediblər. Qeyd edək ki, mina təhlükəsinə qarşı müdafiə təlimləri iyunun 2-sində Tərtər, iyunun 3-ündə Füzuli rayonları devam ettiriləcək. Ve bu məlumatlar haqqında öz yoldaşlarıma, sinif yoldaşlarıma, ailə üzvlərimə məlumat verəcəyəm. Ve biz bundan sonra da işğaldan azad olmuş kəndlərimizə qayıdacağıq ve orada da bu qaydalara əməl eləməyə çalışacağım. Təlimlər iki qrupdan ibarətdir. Ve bizim birinci qrup, hansı ki hal-hazırda həmin təlim gedir, orada iştirak edir məcbur köçkün məktəblilər. İkinci qrupda yenə Ağdam rayonunun icra nümayəndələridir. Həmin icra nümayəndələrinin seçilməsində əsas məqsəd yenə onlar həmin kənd sakinlərinə burada təlimdə öyrənəcəkləri bilik və davranışları onlara aktarmaları. Təsadüfi hallarda minayla üzləşməmələri üçün maariflənmə işi həyata keçirilir. Çünki düşmənlər çox ərazidə minalar bastırıblar və əsas məqsəd odur ki, lazımı olmadan, dövlət rəsmilərinin icazəsi olmadan o insanlar ərazilərə səfər etməsinlər